Aklınla dost olan insan, aklınla dost olan insan ibadetten kenar kalmaz. Bu lezzetten, bu izzetten, bu şevketten kenar kalmaz. Namaz Allah'la söhbettir. Namazdır mümine meyrac. Buna iman eden herkes saadetten kenar kalmaz. Namazdır insanı kamilliğe sövk eyleyen varlık. Bu varlıkla gedən qəbrə məhəbbətdən kənar qalmaz. Bəşərdən qeyri xəlq olmuş nə var yerlərdə, göylərdə, übudiyyətdə bir anlıq itaətdən kənar qalmaz. Fəqət insandır nankör. Allah'a karşı eder üsyan, tefekkür eylemez bir gün, kıyametten kenar kalmaz. Sirat-el müstəqimdə kim olar müxlis, odur bəndə. Fəlakət tutsa dünyanı, nəzarətdən kenar kalmaz. Əsil siddiq o kəslərdir, Resulallah'a dünyada. Nə Qur'an-ı Kerimdən, nə imamətdən kənar qalmaz. Niyə? Əmanət sahibi etmiş səfər, bir gün dönər istər, vəfa əhli bu müddətdə əmanətdən kənar qalmaz. Şərafətsiz olarsan, şərafətsiz olarsan özgə malın, öz malın bilsən. Şərəflə kim ömür sürsə, ədalətdən kənar qalmaz. Əgər xain deyilsənsə, qaçıb gizlində gizlənmə. Həyati vicdanı paklar, cəmiyyətdən kənar qalmaz. Hökm Allaha məxsusdir. Dirilsə Həzrəti Adəm, edər beyət vəliyəsrə, vilayətdən kənar qalmaz. Əgər eşqi vilayətlə yaşar, sonra ölər ilşən, yəqinəm ruz məhşərdə şəfaətdən kənar qalmaz. Təşəkkür edirəm.